İllərdir ki, paytaxt sakinlərinin qarşılaşdığı tıxac problemi son günlər daha da artır. İstər avtobuslar, istərsə metrolarda sıxlıq yaşanır. Belə olan halda isə insanların köməyinə manatlıq taksilər gəlir. Şəhərin müxtəlif yerlərində dayanan bu tipli taksilərin isə öz çətinlikləri var. Cəmaat avtobusla gedə bilmir, yenə geyişir işə. Taksiyə minir, yenə də geyişir işə. 2 manat da verirsə də yenə də geyişir işə. Bu o demək deyil ki, 2 manat verdi, biz onu tez çatdırmalıyıq. Aha, profkada gedə bilmirik. Səhər-səhər bu günlərin 1 saat 10 dəqiqə gəlmişəm mən Xırdalandan bura. Halbuki 1 saat 10 dəqiqə Xırdalandan Hacıqabula çatmaq olar. Şəhər kənarında yaşayan sakinlərin problemləri isə daha çoxdur. Avtobuslar vaxtında gəlmədikdə onlar artıq pul verərək taksi ilə getmək məcburiyyətində qalırlar. 20 yanvardan bir dənə marşrut gedir, 119. Halbuki burada tələbat həddən artıq çoxdur. Yəni burada sıxlıq yaranır, pik vaxtlarda lap minmək mümkün olmur, çox sıxlı olur, basa-bas olur. Ondan da əlavə taksilər burada dayanır, düz taksilərdən də istifadə edirik. Ancaq bizim taksilər hər dəqiqə bizim bütçəmizə uyğun olmur da, hər dəqiqə gedib gələn insanlara sərf eləmir. Sakinləri narahat edən digər hal isə taksi şirkətlərinin ödəniş formasıdır. Bəzən vətəndaş ödənişi kartla edir. Bu isə sürücülərin narazılığına səbəb olur. Onlar ya sifarişdən imtina olunmasını, ya da nəqd ödəniş tələb edirlər. Problemlər nədən ibarətdir? Aqregator dediklərimiz istənilən sürücünü həmin xidmətə qoşurlar. Amma həmin sürücü neçə saat xidmətdə olacaq, neçə saat avtomobil idarə eləyəcək, buna heç bir nəzarət yoxdur. Aqregatorların özlərinə nəzarət yoxdur. Və ümumiyyətlə, ən maraqlısı odur ki, bu aqregatorların fəaliyyətinin hüquqi tənzimi sıfıra bərabərdir. Bakı Nəqliyyat Agentliyindən isə bildirildi ki, şəhərdəki tıxacların əsas səbəbi paytaxt yollarında avtomobillərin sayının artmasıdır. Təhlillər də onu deməyə əsas verir ki, son vaxtlar Bakı şəhərində müşahidə olunan nəqliyyat sıxlıqlarının və tıxacların başlıca səbəbi sürətli avtomobilləşmədir. Yəni, səyahətlərin sayı artıb, təbii ki, yenidən payız qış mövsümü gəlib və baxdıqda görürük ki, insanlar şəhər daxili səyahətlərini daha çox minik avtomobillə həyata keçirirlər və bu nəticəsində sürətli avtomobilləşməni biz qeyd edirik. Avtomobilləşmədən qaynaqlanan tıxac halları təbii ki, müntəzəm marşrut xəttləri üzrə avtobusanda hərəkət intervalına təsir edir və bir çox hallarda hərəkət qrafikinin tamamilə pozulmasına gətirib çıxarır. Şəhərin digər yerlərində olduğu kimi Bakı metropolitenində də sıxlıq yaşanır. Günün pik saatlarında isə qatarlara minib və düşmək müşkülə çevrilir. Əsasən 28 may, Elmlər, Nərimanov, Koroğlu stansiyalarında daha çox sıxlıq müşahidə edilir. Bu isə tələbələrin dərsdən çıxması və iş qrafikinin bitməsi ilə əlaqələndirilir. Onu xüsusi qeyd edim ki, metropolitin yaşıl-qırmızı xətləri 5 vaqonluq qatarlar üçün hesablanıb və texniki cəhətdən bugün mümkün olan ən sıx interval gür saatlarda tətbiq olunur. Yəni 28 may Həzarslanov istiqamətində səhər və axşam gür saatlarında 2 dəqiqəlik intervallarla təmin olunur. Qalan sahələrdə isə metropolitendə 2 dəfə çox interval tətbiq olunur. Nə üçün? Çünki 28 may stansiyası bugün Bakı metropoliteninin 2 xəttinin birləşdiyi stansiyadır. Gələcəkdə təbii ki, xətlərin ayrılması rayihəsi həyata keçiriləndən sonra bu problemlər aradan qaldırılacaq. Bəxtiyar Məmmədov həmçinin qeyd etdi ki, qatarlar arası intervalı 2 dəqiqədən aşağı salmaq mümkün deyil. Sıxlığın qarşısını almaq üçün isə xəttə ehtiyat qatarlar buraxılır.